Gözümüz bugün qeyri-adli yoldan ibarət idi. Bizim hörmətli qonaqlarımız var. Bir xoş gəlmişsiniz deyək onlara. Demək, həmişə dərsimizdə necə fərq olmuşuq, elə də oluruq. Heç bir həyəcan falan olmasın. Mən sizinlə bugün dərsimizi bir oyunla başlamaq istəyirəm. Oyunumuz nədən ibarətdir? Bax, görürsünüz bu top parçasını. Bəli. Biraz nəyə oxşuyur? Əzik kağızlara da. Nəyə oxşuyur? Soğan oxşuyur, kərəm oxşuyur. Bunun bizim Azərbaycan dili dərsimizdə sizə nə adət ola bilər? Xeyr. Bəli və xeyr. Gəlin görək bəlisi niyədir, gəlin görək xeyri necə. Biz bu vərəq qatlarını bir-bir açacaq. Sizin üçün burada müəyyən tapşırıqlar var. Həmən tapşırıqları bir-bir ötürürük və yerinə getiririk. Mən musiqi parçasını qoşan kimi biz başlayırıq oyunumuza. Birinci bu topu qoydum bura və başlayırıq. Açın birinci üzünü, səbirin. Açın orada. Tamam. Nə yazılır? 5 milyon. 3-də yoxdur. Demək nə eləmək lazımdır? Aç. Əsas nüfus hissələri hansılardır? Tamam, bir görə yoxma. Əsas nüfus hissələri hansılardır? İsim, sifat, fey, say, əvəzli hissələr. Ay, çox sağ ol. Ötürün mərəqi. Yaxda ələkən silik yoldaşının əlində sıx. Su. Sonra isə sevgili yaxud dostluğunu tut. Tut görüm sevgili dostluğunu. Bilirsiniz? Niyə? Evli qoşmaq üçün gələdi. Tutabilirim. Dostunuzu tutabilirsiniz. Hamı yəni dostun əli sıxsın görək. Onlar necə uşaqlardır? Uşaqlar konkretdirlər, yoxsa mücərrəd? Konkretli mücərrədliyin hansının kisəsinə aiddir? İsim. Ötürək bizim topunuzu. Hansını tutabildim? Hansını tutabildim? Dostluğu. Konkret və mücərrəd anlayışı hansının iki kisəsinə aiddir? Dediyiz? Sizsiniz. Ötürək vərəqimizi. Əl sal. Əl çalın. Dayan. Salamlar. Salamlar. Sorun. Otur. Otur. Elədiyi hərəkətdə hansı idi, hissəsə aiddir? Hansı? Fey! Ay, sağ olun. Öpürək vərəqimizi. Vərəqi yoldaşına ver və gözlərini yox. Şeir yoldaşının əvəzini sən oxuyacaqsan. Yox, vərəqi verəcəyi yoldaşına və gözlərini yox. Yum görək. Qayr olun. Mən yayı çox sevdəm. Yayda çox sevdikləri çay olur, dəniz olur. Aha, gözü açır. Oxuyun görə. Siz bir-birinizi nə etdiniz? Nə etdiniz bir-biriniz? Əvəz elədiniz. Aha. Başqa nit kisələrin yerində işlənib, onlara ötürə bilən nit kisəsi hansıdır? Əvəz. Əvəz. Topu verək. Ötürək, Halimə bir. Gələk bu qrupa təzədən. Öz yaşını söylə. Dinləyək. Öz yaşını söylə. 11. 11 yaş. Səndən sağda əyləşən üçüncü sinif yoldaşından da yaşını soruş. Soruş görək. Üçüncü, sağdan üçüncü. Üç yaşı var mısın? 11. 11. Pəncərənin yanında üçüncü sırada dördüncü sinif yoldaşını ver. Üçüncü sıra, o vərəqi topumuzu aparırıq. Üçüncü sıra, dördüncü sinif yoldaşı. Pəncərənin yanında. Oxuyun. Dinləyək. Hansı nitkin səsində aid sözlər səsləndir? Daha çox hansı nitki səsi səsləndir uşaqlar? Sağ olun. Sağ olun. Vərəqi görək nə eləmək lazımdır? Ver o bir sinif yoldaşlarının birinə. Nazim oxu.
Kaçır oldu, kaçır oldu. Yavaş kaçır oldu. Aha. Ben köme edeceğim size. Öz elametlerini sadala. Öz elametlerini sadala göre sen ne cevaplansan? Temiz. Yaxşı geyinirsən, cəhd qaçırsan, sonra çəlgəlisən, ağıllısan, uşaqlar sadaladı da hansı bir kisələr? Ötür görəyə verək bizi. Reyimizdə nə gəlir sonra? Tamam. Nə deyir Duga? Sonuncu sualını bilmək istəyirsənizə bələdi, mənə bir. Mənə bir. Sonuncu sualı bilmək istəyirsiniz? Bəli. Yəni görək, bizim sonuncu sualımızda yəqin ki, nəsə lövhəmiz bizim üçün hazırlayıbdır. Lap yaxşı. Aha, uşaqlar, sonuncu vərəqimizin sualından öncə biz burada sadaladığımız nitq hissələrinin, yəni hamısının adını bir nitq hissəsi ağacında görürük. Mən bir-bir yaxınlaşdırdıqca görək hansının kisəsi açılacaq? İsim. İsim. Siz də sonra nə gəlməlidir? Sifət. Görək sifətimiz haradadır? Mən ikini tapa bilmirəm, mənə kömək edin. İkini tapa bilmirəm, gəlmücə baxaq. Biri yalnız. Sağ. Mənə deyə, mənə lampada. Bir, lampada deyil. Sonra, zəvəzlik, zər. Bir də dizləyirsiniz, lampanın üstündə sifət. Yəni, biz bayaqdan sadaladığımız nitq hissələrin hamısını nitq ağacında görürük. Yaxşı uşaqlar, indi bizim axırıncı yəni bir tapşırığımız var idi. Bunu eləmək üçün görək bizə nə lazımdır? Nə yazılıb, oxuyun görək. Aşağı. Əməl edəyək. Bəli. Əllərinizi yuxarı qaldırın. İndisi aşağı salın, sağa baxın, sola baxın, ileri bir adım atın görək, geri iki adım atın görək, əyləşin. Uşaqlar, elədiyimiz hərəkətdə hansı nitq hissəsinin əlamətini bildirir? Feil. Feilin əlamətini bildirən nitq hissəsi? Bizim üçün burada bir oyun dizləlidir. Oyunun adı anaqram oyunudur. Anaqram oyununa görə biz sözləri düzməliyik. Siz mənə kömək edəcəksiniz. Birinci söz sizcə nədir bu? Gecə. Gecə. Bəli. Seyirli örtüyümüzü salar aşağı. Burada nə alınır? Geri. Geri. Ay, sağ olun. Gündüzdür. Gündə. Ay, çox sağ olun. Mən bunu tək bacarmazdım, sizin köməyinizlə bacardım. Bu soydum. Xeyr. Hara qoymalıydım? Ölüm, ölüm. Ay, sağ olun. Mən sizin diqqətinizi yoxluyum. Sonra? İrəli. İrəli. Və? İndi. Bir dənə biz seneyli lupamızdan doğru cavablara baxaq. Nədir? Gecə. Gecə. Geri. Günlə. İrəli. İndi. Aferin uşaqlar sizə. Çox sağ olun. Mağrımızı dayandı. Və gəlin bir dənə də çərli fərək oyununu oynayaq və sizə mənim tapışıqlarımı verəcəm. Bu oyuna görə mən sizinlə burada bu çərli fərək oyununda fırladacaq. Hansı söz düşsə siz mənə deyəcəksiniz. Bu hansı nitq hissəsidir? Başladı. Oxumaq, yazmaq. Feil. Baxaq, var mı feil? Bəli. Var. Mən elə həmin. Əvəzlik. Ay, çox sağ olun. Əvəzlik. Ax, günlük boya. Bir, onuncu feil. Aha. Şuşa, həzinə. İsim. Ay, aferin sizə. Bunu demiş ki... Bəli! Bəs bunu? Bəli! Həvəslə, hansıdır? Zəhər! Sizdən küsüb qalan nitq hissəniz olmadı? Olur.
Hamısınız sadaladın. Belə uşaqlar, çox sağ olun oyuna görə, mən sizə dərs sınavını heyvan edirəm. Yəni, bizim məqsədimiz başqa hissələrini də xatırlamaqda və zərfi də yenidən xatırlamaqda məqsədimiz oydu ki, bugünkü dərsimiz sizinlə zərf və digərinin hissələridir. Biz bilirik ki, zərf elə bildik hissəsidir ki, hərəkətin əlamətini bildirik. Bilirik? Bəli. Başqa bir hissələri də var ki, bu zərflər oxşar xüsusiyyətləri var. Biz bunları ayırd eləmək üçün, müqayisə eləmək üçün, fərqləndirmək üçün sizin qruplar üçün xüsusi tapşırıqlar hazırlamışam. Amma qruplar bazında adlar var, yəni bəzi qrup adları var burada. Kim hansı qrup istəyirsə qruplarından bir nümayəndə götürsün, gəlsin və o soğanımızın qabıqlarını verin mənə stolun üstündə qalmasın. Hələ bir qrupun adı götürsün, qrup adlarını götürün uşaqlar. Kimdədirsə, həmən qrup gəlir təqdimata. Kimdədir birinci iş?
Buyurun, gel. Dinleyelim, çal var, dinleyelim. Biraz yavaş. Biz biliş grubu, biliş grubunun üzvləri, mən Rəşad. Mən Aynə. Mən Elmir. Mən Aytan. Mən Tahir. Mən Nəzri. Çok güzel. Tapşırığımız oldu. Bize birini tapşırır, birini tapşırır. Akşam, səhər, cümlata sözlərini həm bizə, həm də isim kimişləri şiir parçasıdır. Buyurun, şiir parçası. Amma mənimə, biz bir dərsliyə deyik, bir neçə şiir yurduk. Olsun, sizin əlavələrinizdir. Oxuyun. Akşam durunca, səhər olunca gözüm açıldı, günəş açıldı. Burada akşam və səhər sözlər zaman gəl. Çok güzel. Cümlata oldu, qarnım da doldu, doydu. Topum da doldu, dəydi qol oldu. Burada cümlata sözü zaman zərfidir. Çok güzel. Gedirdi akşam, yıxıldı azər akşam. Azər akşam sözü, bu da söz birləşməsidir. O tez qalqda ayağa başladı qışqırmağa. Burada akşam sözü zaman zərfidir. Olsun. Çaldın zənci çaldın, şəhər açıldı. Bugün ən yaxşı gündür, mənim ad günümdür. Burada şəhər sözü isim kimi işlədir. Aha. Cümlata gəldi, hamı sevindi, bütün uşaqlar güldü, əyləndi. Burada cümlata sözü isim kimi işlətmişik. Burada cümlata sözü isimdir. Çok güzel. Mən, axşam səhər sözlərin, izcəlir, axşam səhər sözlərin aydan başa düşmədi. Cümlata batısından soruşdu, ay Gülbadan, axşam səhər nə demək? Mən bilmirəm bu görsək, Gülbadan dedi aydan, axşam hava qaranlıq, soyuq olan zamandır. Səhər günəş yuxudan təzə oyanan vaxtdır. İndi aydan bilir ki, nədir bu səhər axşam. Burada birinci axşam səhər sözlərinin, burada axşam səhər sözü isimdir. Günorta batısından, hava batısından, zəv. Axşam səhər nə demək? Burada isim, axşam hava qaranlıq, nə vaxt hava qaranlıq, axşam burada zəv. Səhər günəş yuxudan, səhər nə vaxt, zəv. Nədir bu səhər axşam, səhər axşam isim. Ay, çox sağ olun. Aferin sizə. İş vərəqini asın növrəyə və gəlin görək sizin ikinci tapşırığınız nədir? Olar ki, rəngli şəkillər sevirsinizmi? O zaman diqqətlə növrədə verilən tapşırığı yerinə yetirin ki, şəkil rəylənsin. Gəlin görək, növrəyə diqqət edək. Bir əvə oxunun bunu görək, bizim üçün, sizin üçün nə hazırlayıdır? Bir dəqiqə mən bu müziqi. Musiqi işarəsi var. Nədir bu? Tapşırığı oxuya. Oxuyun tapşırığı. Verilmiş şəkil rəcəməsi istərsiniz? İstəyirsiniz? Xeyr! Əbəkə adlara nə olsun? Xeyr! O zaman zər işləmiş cümlələr üçündəki olsun üzərində vurur. Oxuyaq cümlələr uşaqlar. Cümlələr ardıcılıqla düzülübdür. Oxuyaq və müəyyənləşdir. Havalar yayda işdə olur. Havalar yayda isti keçir. Hava mısın? Yayda. Bunu görək, mən bilmirəm ki. Nəyəsə istəmək. Baxaq görək, niyə bir olun? Bəlkə gələ başlarda vurmaq lazımdır ona görə. Sonra? Gündüz hava tutuldu. Hava tutuldu. Aa, nə qəşə yaxı oldu? Sonra? İşlə baxayacaq. Buna da axşam sözü. Qaraldı, sonra? Səhərdə üstümə geçməliyəm. Aha, dəyəndi dəyəkbəli, sonra? Tahir, bir də sən bax görək. Ay Tahir, mən yayı sevirəm, burada zərfdir. Zərfdir. Xeyr! Zərfdir! Xeyr! Zərfdir! Xeyr! Sübüt edəyim. Gördünüz mü Ali? Gördüm. Aferin uşaqlar. Alqışlayaq qrupumuzu. Çox sağ olun. Əyləşin uşaqlar, bizim ikinci qrupumuzun tapşırıq varını hədələmək üçün. Necə ağırlı uşaqlar? Necə ağırlı uşaqlar?
Bizə böyük düşən birinci tapşırıq budur. Açıq, aydın, gözəl, təmiz, cəd sözlərini həm sifət, həm də cəd kimi işlədərək özünü xarakterizədir. Mən Fatiməyəm. Mən hər sözü açıq deyirəm. Burada açıq sözü sifətdir. Mən açıq rənglərdən xoşum gəlir. Burada açıq sözü sifətdir. Mən Elxan, mən cəhət hərəkətləri xoşlarım. Ay Elxan, mən Elxanım, yoxsa mən Elxanam? Mən Elxanım, mən cəhət hərəkətləri xoşlarım. Mən hər gün məktəbə gedişməyim deyə cəhət hərəkət edirəm. Mən cəhət hərəkətləri xoşlarım. Cəhət sifat. Mən hər gün məktəbə gedişməyim deyə cəhət hərəkət edirəm. Cəhət burada sifat edilmişəm. Cəhət hərəkət edirəm. Cəhət hərəkət edirəm. Necə hərəkət edirəm? Nəyə aid oldu? Cəhət. Dinləyək. Mən gözəl fəsiyyətli olanlarla dostu gedirəm. Burada gözəl sifətdir. Mən sifətində gözəl giyinir deyə ondan xoşum gəlir. Burada gözəl sifət. Gözəl giyinir. Aha. Mən Əliyəm. Mən təmiz insanları sevirəm. Burada təmiz sözü sifətdir. Mən paltarlarımı təmiz saxlayıram. Burada təmiz sözü zərdir. Yaxşı. Mən Gülnazım. Mən aydın səmanı sevirəm. Burada aydın sifətdir. Mən fikrimi aydın deyirəm. Burada zərbət. Aydın zərbət. Ay, çox sağ ol. Sonra... Bizim qrup bunlara aid bir şeirdə, bir şeir parçasında qurub. Açıq sözlərim, aydın gözlərim. Təmiz sözlərim, cəd deyilişlərim. Mənimdir, mənim. Burada açıq sözlərim sifətdir. Aydın gözlərim də sifətdir. Təmiz sözlərim. Sifətdir, cəhət yerişlərində sifət. Mən burada ancaq sifətə istifadə edəcəm. Özü də bir şey xarakterizə eləmişsəm. Çox gözəl. Sizə ikinci tapşırıq. İndi hansı fəsil sevirsiniz? Elektron növbədə sizin üçün fəsillərə tapşırılır. Aha, onu soruşmamışdan qabaq soruşun, görün qrup üzvlərindən. Ha, İndi hansı fəsil sevirsən? Yay. Vüqar. Qış. Gülnar. Yaz. Yaz. Yay. Qış. Əla. Gedin görək bizim ikinci qrupumuzun növbədə tapşırığı nədir? Buyurun. Hər fəslə aid olan əşyaları yerləşdir və həmən fəslə xüsusiyyətləri sadala. İstifadə etdiyiniz fəslə tərkib işlər. Çox gözəl. Biz hansı fəsil görürük ekranda? Yaz fəslinin xüsusiyyətlərini görək. Burada hansı var mı? Köynək, gözəl, sonra. Ayaqqabı. Olsun, ayaqqabı olsun, sonra. İndi nədən istifadə edirik? Başqa var? Gödəkcə, məncə çox istəyir yaylı yaz üçün. Eləmi? Olsun, papaq olsun. Sonra gözəl. İndi yazayın, bir kəlamət deyin uşaqlar. Yazın əlamətlərimiz var. Yazda havada yağışlı getir, yağışlı hava avadlasınlar. Qaşları sulayır, sifətmişlər. Çox gözəl. Yay fəslini verin, Naz. Yay fəslinin xüsusiyyətlərini seçin. At ki. Eynək. Demiş qarqoz. Bu anamızın yayda babadı, tarıdır. Qışda yeyir sizi. Sərinləşdirib, çox gözəl. Yayın xüsusiyyətləri sadalıyır. Yayda havalar çox istə keçir, isti hava bədən səhviniz yandır. Çox istə hava. Yayda havalar çox isti keçir. Burada isti nə kimi işləribdir? Sifət. Yayda havalar isti keçir. Sifət. İsti hava bədənə ziyandır. Burada sifət. Burada sifət. İsti hava. Çox gözəl. Qəzəliyə buyurmaq. Keçək bizim üçün faiz fəsəlini. Əli, faizda gör, neyə edirsən? Sətir daşıyırsan? Sonra. Baxın, görək, oradan aşağı ilə. Yuvardan aşağı ilə. Onları yutmasın. Qış fəslində eləyəm baba, çox güzəl. Qışda biz ayıqlı geyinirik.
elinizi çekmeler, olsun. Kızdırıcıdan istifade edin. Ürak, düşün alametlerini sanana göre. İşte hava çok soğuk olur. Ama? Soğuk olur. Yine soğuk sözünü sıfır günüşler. Soğuk sözü. Soğuk havada insanlar soğumadı. Soğuk hava ve aramadı. Nece hava soğuk. Ay soğuk hava. Evet. Aferin uşaklar, alkışlayın uşaklar. Bizim üçüncü işveleni kim derdi? Kim diye şöyle? Biz de Kadırko, ben Sedna. Ben Aynur. Ben Nazme. Ben Mustafa. Ben Feri. Bize verilen birimiz tapşırıp az, çok, hayli, bir kadar vesaire sözleri hem zay, hem say, hem zerf kimi işletmek ve diyalog kurun. Siz diyalog kurmalıyorsunuz. Kurun göre diyalogunuzu. Hazırlanmak yerdə sən. Yaxşıyam, sən nə desən? Mən də yaxşıyam, həmişə yaxşı olsun. Haradan gəlirsən? Heç bazardan gəlirəm. Salam, çox sevindim. Şimdi evin, hərdən olsun. Yaxşı, sən nə desən, sevin. Sağ olun, arkadaşım. Mənim işimi dağın bazarı getirdim. Hə, yaxşı, sağ olun. Haradan gəlirsən, ilkin ağır, görsən. Heç bazardan gəlirəm. Gəl, biraz danışaqım. Təzə nə xəbər? Heç xəbər falan yox deyə. Sən mənə bazarda qiymətlər nədir, onu de. Heç ucuzluqdur. Nə almışsan? Biraz qiymət tələbəz almışam, biraz qeyrətli, xeyli də tələbəz aldım. Kişi mağına qədər çox fərqlədi ki, mən də bir xeyli fikirləşib aldım. Daha bazarı üç saat gəzməyəcəm. Ay, gidelim, mən də biraz qandım, biraz xeyal alacağım. Hə, çox gəzmə, onsuz da işin yoxdur. Çox gəzməyəcəm, əvvəl baxıb sonra alacağım. Siz, mən pazara gelib gələndən bəri siz buradasınız. Yəni, kimisi qeyb qeybətiyə qədərsiniz. Bəlkə də mənim qeybətim qeybətim. Yox, Aycaz, səndən danışmırıq. Eləcə söhbət edirdik. Hə, nəsə, Aycaz, deyəsən, yükün ağırdır. Və biraz kömək edir. Hə, pis olmaz. Sağ olun. Sağ olun, sağ olun. Hayır, aferin sizə. Yaxşı, burada işlənən zərflərin sayıları mənə deyin. Hələ qaçırsınız. Pomidor xiyar almış, yaxşı elədir. Sən bunu qaraq. Da bu zərfləri işləmişik. Bir az, xeyli, 2-3 saat, çox. 2-3 saat, daha sonra? Bir az danışaq, xeyli fikirləşir, çox danışdı, 2-3 saat gəlməyəcək. 2-3 saat gəlməyəcək. Biz diyalogumuzda əlavə zərflə əyət sayıya işlətmişik. Bir az köyəti, 2-3 kilogram meyvə, tərəvəz, bir az pomidor, çoxlu xilər. Aferin, çox sağ olun. İş vərəqi masaya vura, gəlin elektron dövbədə. İkinci tapşırığımız nədir sizin? Elektron dövbədə verilən tapşırığı yerinə yetirin. Verdirin görə. Görüyordu da belə. Qoçam olasınız. Gelin. Bak, bu kimdir gəldi bizim dərsimizə? Nə qəşəy qızdı bu? Gəl görə, Mustafa. Oxuyun görə, nə deyir o qız? Onun üstündə vurur, gəlin. İstəyilməsin, olacaq. O bölüm görək nə deyil? Yəni, sən baş çəkmək istəyirdi. Birdən yanlış başladı. Başlayan yanlış tərəfi dayandı. Yükər uzatdan göz qırşağının rəngləri gördü. Amma rənglər solğun idi. Sualları düz cavab versəniz, göz qırşağınız siz də görərsiniz. Hazırsınız mı? Başlayaq. Göz qırşağını heç görmüsünüz? Bəli. İndi baxın, burada göz qırşağı itibdir. Biz düzgün suallara, düzgün, daha uzun suallara düzgün cavab verməliyik ki, göy quşağının rənglərini biz də görək. Başlayaq. Siz də öz köməyinizə gəldərsiniz. Buyurun, birinci tablonu vurun. Bizim üçün sual açılıbdır. Buyurun. Çox qarışqa bir fili öldürər. Çox sözü sakin işlənib. Oxu, aynı. İkinci növbəcək. Aynı növbə ikinci sualı. Zərb əşyanın miqdarını bilir. Mustafa. Meşəcən biraz odun yiyordun. Bir az sözü saçmışlar. Bəli. Bəli, müsələ rəqlənəcək. Az danışıb mənalı danışmaq, çox danışıb mənasız danışmaqdan yaxşıdır. Az çox sözləri zərfdir. Bəli. Dur, bax, bəli. Dur, bəli. Beləcə ülkülər xeyli getdilər, yorub özlərini həlat etdilər. Xeyli sözü saçmışlar. Xeyli. Xeyirdir, bəlidir. Baxın, uşaqlar, bir dəqiqə burada baxar. Xeyli getdilər, bəlidir.
Necə getdilər? Eyni getdilər. Fərif və digərlər. Diqqətlən. Aha. O bir qədər mamalı özü ilə apardı. Bir qədər yaşıq. Xeyr. Büyüksə xeyri bir baxa. Meydanda xeyli adam var idi. Xeyli sözü hər kim işlənir. Bəli. Çox gözəl. Biz göy quşağımızı, rənglərini gördük. Bəli. Və ülkədə də kömək elədik ki, o rəngləri görsün. Alqışlayaq qorxunuz. Çox sağ olun uşaqlar. Bizim iş vərəqi nömrə 4 olan, yəni 4-cü qrupumuz gəlir. Buyurun. Oxuyub, qrupumuzu təqdim edin. Buyurun uşaqlar. Ramazan bu qrupun lideriyim. Lider də seçmişsiniz özünüzə. Bu da sizin təşəbbüsünüzdür. O bizim qruplar seçmişdir. Bizim qrupumuzun adı elm qrupudur. Bu arada iştirak edən şagirdlər, mən Ramazan, mən Səbir. Mən Fərruh. Mən Mələkə. Mən Əruz. Burada bizə verilən tapşırıq isə əvvəl, qabaq, sonra bəzi sözlərini həm qoşmaq, həm də zərf kimi işlətmək, informasiyanı ötürmək yolları adlı kiçik mətn. İnformasiyanı götürmək yolları. Buyurun, mətnimizi qurmuşsunuz, sizə oxuyun. İnformasiya bizə şəhərimiz aləmdə istiqamətlənməyə kömək edən məlumatdır. Və deməli, insana hava və su kimi lazımdır. İnformasiya televiziyanın, radyonun, qəzetlərin, kitabların bizə verdiyi bilgidir. O mərdələr isə məlumatların müxtəlif yollarla oturur biraz. Qabaqlar isə, məsələn, üçün müxtəlif olan göyərkinin ayağına məktub bağlayı göndərməklə tongal yandırmaq və s. Əgər bir tongal yandırlarsa şadlıq, iki tongal yandırlarsa deməli təhlükə ilə üzləşiblər. İndi isə o vaxtlardan bəri informasiyanın ötürülməsi yolları bu yəni müasir dövrə qədər dəyişmişdir. İnformasiyanın ötürülməsi üçün müxtəlif yollar tapmaq olur. Məsələn, mobil telefon, internet və əsası sosial şəbəkələrdən istifadə olunur. Sosial şəbəkələr isə insanların gündəlik həyatının bir hissəsini çevirir. Amma qabaqlar isə belə deyildi, çünki o zaman texnikalar inkişaf etməmişdir. Sonradan isə artıq informasiya ötürmək üçün texnikalar hər şey inkişaf etdiyi 21-ci əsrin əvvəllərində internet yaradı. Bu da bizim fikrimizdə çox yaxşıdır. Çox yaxşı. Mən yəni gördüm ki, siz qrup olaraq hamısının altından xətt çəkmişsiniz ki, əvvəl, sonra, qabaq, bəri sözlərdir. Məsəl üçün, qoşma kimi işlətmək? Əvvəllər, qabaqlar, bəri, əvvəldə. Əvvəllər sözü burada qoşma kimi, qabaqlar, zərf, bəri. Əvvəllər. Qoşma, əvvəllərdə. Bilirəm. Amma əvvəllər isə məlumatları. Amma əvvəllər. Nə zaman? Əvvəllər. Burada qoşmadır. Qoşma deyilmi, zərfdir. Zərfdir. Bəs səndən qabaq olsaydı? Qoşma. Qoşma olacaq. Çünki biz demişik ki, qoşma sözün deyil, qoşulduğu bir sözlə bir yerdə suala cavab verir. Aysa. Sonra oxuyun. Elektron lövhədə verilən tapşırıq diqqət yetir. Götürün. Asın vərəqi olaraq bir nümayəndələr yazın elektron lövhədə tapşırıq. Buyurun. Gəl, irəli düyməsini vur və verilən tapşırığı oxuyun görək bizim üçün nədir? Keçin uşaqlar, baxın elektronikaya. Oxuyun görək, nə yazılıb orada? Dəstə qaydanda nicar dincəlmək üçün bir az həyatda rezime sürmək istəyirlər. Amma bu gün Azərbaycan dilində keçdikləri zərf və digər bitk hissələri mövzusunda müəllimə verdiyi tapşırıqla ona narahatlıq verir. Narahatlıq verirdi. Bəlkə nicarı yardım edək. Edək nicarı? Bəli. Siz də həyatda dincəlməyi sevirsiniz, dəstək. Bəli. Bu yazıq nicara da kömək eləyə, o da dincəlsin də. İrəli düyməsini vuraq görək. Bizi təfəssübdə velosiped sürməyə, qrup gözləmir ki, tapşırıqları həll edəcək. Oxuyun görək. Əvvəl danış, sonra düşün. Zərf. Əvvəl danış, sonra düşün. Zərf. Bəli, zərfin üstündəki aparat. Aparat. Sıra götürür. Davam edək, ikinci cümləni oxuyaq. İkinci cümləni oxuyun. Səndən əvvəl mən
gəlmişəm. Nədir burada? Qoşma. Qoşma. Qoşmaqsa bir qoşma üstündə bir qaqaq. O qaqaq. Ha, əsas. Əsas o? O təcrübə soruşdu. Burada zərfdir. Apar zərfin üstündə bir. Getmək istəmə. Xətirdə dəyirsiniz. Zərf qarşılıyor. Mən də sizə yardım edeyim. Gəl. Sonra axırıncı cümləli roman cümlə əsərçi olar. Sıraq dəyirəm. Qoşma. Bak, bu qoşmamızı gətirəcəyik. Apar. Buyur. Ayşə. Üstünə bu. Bir də gəl. Asıl. Demək uşaqlar, biz gördük ki, bizim oklarımız və sizi baxaq görək, bu velosiped burada niyə dayanmışdır? Sizi baxaq görək, aha, getdi. Hərəkət edin. Göndərin miqyarı, getsin deyin nəsin? Getsin. Demək o taşıqlarını sizin köməyinizlə yerinə yetirə bildik. Alqışlayaq, tutunuz. Beşinci qrupumuz gəldi, görək sizin sonuncu qrupumuzdur, görək siz nə hazırlarsınız. Jean-Marc Villiers bizim altıncı grupumuzdur. Görün ne deyilir bize? Birinci. Birimiz kentində səyahat qurur. Sumqayıtdan Şuşaya getmək üçün hansı şəhərlər, rayonları, dağları, düzənləri keçməlisiniz? Xəritədə qeyd edin. Zərbi mənim növlərini istifadə edən mənim Qarabağ səfərim adlı çıxı yekara qurur. Mən dərin rüyalar dedim. Bir də gördüm ki, Azərbaycan tərbiq yerində bayramlar keçirdim. Onun cavabını öyrəndə isə sevincimin həddi hüzur yoxmuşdur. Bir müddir nə edir? Axı, mənim doğma yurdum Şuşada geri qaytarılmışdı. Anam baxsa mənə çağırdı. Hər şey qazıyacaq. Artıq səfərə çıxa bilərdim. Biz də hazır idik. Gəlib maşından sakitdə əyləşdik. Yola düşdük. Mən yol boyunca keçdiyim hansı ərazilərə atamdan tez-tez soruşdum. Atam da onlar suallarını təmkinlə cavablandırırdı. Bax, balam, biz indi qobustanın yanından keçirik. Görürsən, necə maraqlıdır. Daha sonra biz Kəmaşı, Aksu, Göyçay, Altı, Şehman rayonlarını keçdik. Atam dedi, uşaqlar, gəlmişkən bəlkə qədim Gəncəyə başlayıq və sonra yolumuza davam etdik. Bəzəyə çatdıq, Ağdan və Qocaldan keçdik, sonra Şuşaya çatdıq. Ətrafa baxdıqca uşaqlıq günlərim yadıma düşdü. Mən sanki xəyallarda uçurdum, birdən qulağımda saatın səsi cingildədi. Mən bunun yuxu olmasını çox təəssüf edirəm. Arzu edirəm ki, bizim torpaqlarımız ermənilərin əlindən azad olsun və yuxum çin olsun. Amin. Uşaqlar, amma bu maşınla səyahət edən uşaqlarımız özlərini demədilər. Kimləri idi gedənlər? Qrupunuz bir-bir özünüzü təqdim edəmədiniz. Deyin görək. Benim üçün də qrupu. Mən Yılza. Mən Rauf. Mən Sevinç. Mən Məşanə. Mən Nazım. Mən Rüşan. Və sizə kontur xəritə verilmişdi. Həmin xəritədə, buyurun, oxuyun, gör, göstərin və uşaqlara görək. Hansı istiqamətdən başlayıb, hansı istiqamətə qədər hərəkət edəriz? Burada Sumqayıtdır, burada Xadalan var, sonra getirik Qobustan. Qobustanda üç çox maraqlıdır. Sonra da Şamaxı rayonunda. Şamaxı rayonundan sonra Aksu, Göyçay, Ağdaş, Yevlaq. Sonra isə Gəncəyə də baş çəkdik. Oradan Bərdəyə çatdıq. Ağdan Xocalığa keçdik. Ağdan Xocalığa keçdik və Şuşaya çatdıq. Şuşada çox gözəl. Mətnində istifadə elədiyiniz zərflərin adını mənə deyin. Hansı zərflərdən iş vərəqiniz orasıdır? Hansı zərflərdən istifadə elədiyinizdə? Tərz əlbət zərfidir, tez-tez, tərz-tərz zərfidir. Sonra zaman zərfidir. Sakitcə. Geri göz zərfidir. Sakitcə dedir, tərz əlbət zərfidir. Çox gözəl. Aferin. Gəlin görək sizin səyahət edin. Burada kimsə sizdən bir yerdə, deyəsən, maşının arxasınca gələn adamlardan biri. Görün, o hara gedirmiş. İləri düyməsini vurun, elektron növbədəki tapşırığınızı oxuyaq bir ək tapşırıq növbədəsi. Oxuyaq. Xəritədə sevilir lupadan istifadə edərək mənim Qarabağ səfərin mövzusunda adlarını qeyd etdiyi məkanların adını kənarda qeyd et. Musiqi zamanı səslənən məkanlardan hansısı səfərdə qeyd olmuşdur? Çox gözəl. Buyurun, adlarını qeyd edeyim. Gələmin birini kimi vermişəm, mənim Simpozum. Yazı
Sizin görev doğrusunda. Çok güzel soru. Birbirinizi sevdiniz. Şakaksi dedikler dolu mekanların anlarına şakları kömüğü geldi. Thank you.
Təşəkkür edirəm hamıya. Çox sağ olun. Sağ olun.